Hamiləlik Dopplerqraf müayinəsinin çox vacib tərkib hissələrindən biri, təəssüf ki, çox da ön plana çıxmayan, amma çox vacib tərkib hissələrindən biri hemodinamik dəyərlərin təyin olunmasıdır. Yəni fetoplasentar qan dövranının təyini və uteroplasentar qan dövranının təyinidir. Döl ana ilə birlikdə böyüyən və anadan təbii ki, qidasını alan bir orqanizmdir. Yəni o ana ilə döl arasında mübadilə, mürəkkəb bir mexanizmdə formalaşır. Biz bu hemodinamik qarşılıqlı əlaqənin bir neçə damarların spektral dopplerini eləməklə, onun fiziki parametrlərini təyin etməklə bu qarşılıqlı əlaqənin vəziyyətini dəyərləndirə bilirik. Bu da hamiləlik müayinəsində çox vacib informasiyalar verir bizə. Fetoplasentar qan dövranını təyin etməkdən ötürü, yəni ciftlə, plasenta ilə döl arasında mübadiləni təyin etməkdən ötürü göbək ciyəsi arteriyasına, umbilikal arteriyalara baxırıq. Uteroplasentar, yəni uşaqlıqla cift arasında mübadiləni təyin etməkdən ötürü uşaqlıq arteriyalarına baxırıq. Və bu iki arteriyada hər hansı birində problem çıxarsa, yəni bizim xüsusi fiziki parametrləri təyin etməkdən ötürü cədvəllərimiz var, kartlarımız var. Əgər həftəyə uyğun parametrlərdən kənara çıxma olarsa, o kənara çıxmanın dərəcəsindən asılı olaraq hipoksiya dərəcəsi təyin olunur, oksigen çatışmazlığının dərəcəsi təyin olunur. Beləliklə biz həm plasenta ilə döl arasında, həm də ana ilə plasenta arasında qan dövranını, hemodinamik xüsusiyyətləri dəyərləndirə bilirik. Bu bizə nə üçün lazımdır? Bu çox vacib, çox dəyərli informasiyadır. Hamiləlik Dopplerinin çox vacib tərkib hissəsidir. Yenə vurğulamaq istəyirəm. Hamı hamiləlik Dopplerinin gözlədiyi əsas sualların cavabı dölün anatomik olaraq dəyərləndirilməsidir. Yəni döldə ürək qüsuru varmı, beyin qüsuru varmı, əl-ayağı normaldırmı? Bu sualların cavabını gözləyir. Halbuki ondan daha vacib olan və daha çox tez rast gəldiyimiz problem dölün hemodinamik pozğunluğudur. Misal üçün ola bilər ki, uşaq anatomik cəhətdən tamamilə normal uşaqdır. Hamilənin 30-32-ci həftəsinə qədər hər şey qaydasına gəlib, amma 30 həftələrdən sonra 3-cü trimestrdə ola bilsin ki, qan dövranı pozulsun. Və anatomik olaraq sağlam yetişmiş uşaq, xüsusən də beyin, çünki beyin oksigenin ən çox tələb olan toxumadır, bu oksigen çatışmazlığından çox ciddi zərər görsün. Və bu zərəri baş verdiyini vaxtında aşkarlamaq, ortaya çıxarmaq məhz hamiləlik dopplerqrafiyasının işidir. Biz dediyim kimi göbək ciyəsi arteriyası və uşaqlıq arteriyalarının spektri almaqla qan dövranının hemodinamik qaydasını dəyərləndiririk. Əgər onlarda problem varsa, dölün orta beyin arteriyasına baxırıq, qarın ortasına baxırıq. Orada olan ya ductus venosus dediyimiz bir venoz damara baxırıq. Onlarda olan spektral dəyişikliklər bizə dölün bu oksigen azlığından, bu hipoksiyadan nə dərəcədə zərər görməsi haqqında geniş informasiya verir. Bu da hamiləliyin 3-cü trimestrində olduqca vacib və dəyərli informasiyalardır. Burada bəzən elə qan dövran pozğunluğunun elə dərəcələri var ki, misal üçün revers axın dediyimiz bir şey var, bir durum var. Əgər biz revers axın görürüksə, o zaman dölün həyatının itirməsinə günlər qalıb. Yəni revers axından 7-10 gün sonra əksər döllər tələf olur. Yəni əgər tutaq ki, 34-35 həftədə biz revers axın kimi ciddi hemodinamik pozğunluq görürüksə, hamiləlik keysəriyyə ilə sonlandırılmalıdır. Artıq bizim müalicəyə zamanımız yoxdur və vaxtında olmuş keysəriyyə dölün həyatını xilas edir. Əgər burada zaman itirilərsə və bu hemodinamik pozğunluğu biz önəm verməyiksə, o zaman ana bəhtindəcə dölün tələf olmasına səbəb ola bilərik. Ona görə də hemodinamik dəyərləri dopplerqrafiya ilə dəyərləndirmək, hətta yeri gəlsə anatomik struktura dəyinməkdən daha önəmlidir. Çünki misal üçün biz ürək qüsuru olma ehtimalı 10.000-də 1-dirsə, hər hansı bir mürəkkəb ürək qüsurunun olma ehtimalı 10.000-də 1-dir, 100.000-də 1-dirsə, hipoksiya ehtimalı hamilərin 3-cü trimestrdə 20%-ə qədər bəzən gəlib çıxa bilər, 20-25%-ə qədər bu və ya digər dərəcəli hipoksiyalara rast gəlirik. Bunların çox qismi düzgün təqiblə, ardıcıl müayinələrlə hamilənin sonlarına qədər idarə etməsi mümkün olur, amma az bir qismi çox ciddi sürətdə aqressiv gedişata malik olur və belə hallarda radikal qərar qəbul etmək, hamiləliyi keysəriyyə ilə sonlandırmaq və yaxud da ki, vaxtı çatıbsa süni doğuşla sonlandırmaq dölün həyatını xilas etməyə şərait yarada bilər.